Şehit olmuş şehitlerimizin kalplerini bir de göz sükürle yad edelim. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev cənablarının sərəncamı ilə bu il 2022-ci il Şuşa ilə elan olmuşdur. Əziz Şuşa, sən azadsan, torpağında yağı gəzmir, dağlarının zirvəsində o qara bulur, əsmir. İndi isə sözü Anar Əliyev adına məktəbin şagirdlərinə verir. Söz verilir Anar Əliyev adına məktəbinin şagirdi Aygün Əmrahov. Cırlaşıb gelir bu millət, ham xırdalaşıb, ham kiçilib. Dedilər şücayət bir şişə şərab, artıq dibinəcən çoxdan içilib. Dedilər zəmanə dəyişib daha, vətən üçün öldürüb ölmür oğullar. Daha sinəsini verib qabağa, düşmənin üstünə gəlmir oğullar. Dedilər kişilər əvvəlki deyil. Oğullar iPhone üçün zülümə gedir. Oğullar 3 otaq təmirli ev üçün, təzə Mercedes üçün ölümə gedir. Dedilər kişilik, hünər, cəsarət. Daha gözəl dəymir, keçmişdə qalıb. Vətənə canım da qurbandı demək. Yalnız dildə qalıb, vərdişdə qalıb. Dedilər budurmu igid cavanlar? Dedilər, budurmu mərd pəhləvanlar, boyları bir tikə, belləri əyri, telefon xəstəsi bu uşaq, müşaq, düşmən gülləsinə sinə gələcək, düşmən həmləsinə sipər olacaq. Kişi yetişdirən kafe bar deyil, kişi yetişdirən oddu, alovdu. Bugün kişi yeri park bulvar deyil, bugün kişilərin yeri murovdu. Burada əcəlin də çörəyi yavan, yağlanıb piylənən burada görünmür. Yağlanıb piylənən şəhər içində, tıxacda sürünür, yerdə sürünmür. Yağlanıb piylənən hardan almasın, nədir vətən üçün canını vermək? Onun üçün ən böyük qəhrəmanlıqdır, trasta maşını 150 sürmək. O mərmi nə bilir, tank nə anlayır? Varıdır tam kimi Qarinvageni, sükan arxasında burnun dik tutub, igidliklə söysün yolu keçəni.
O zəif deyilən, cılız deyilən, o xırda uşaqlar əskərdir bugün. Geyinib ruhuna mərdlik libasın, düşmənə gücünü göstərdi bugün. Əskər paltarını geyinəndə də bilmirdi güllədən köksü deşilər. Qəfil böyüdülər, tez böyüdülər, balaca kişilər, cavan kişilər. Səngərin küncündə hücum gözləyən, bu cılız bağlar uşaq oldular. Torpaqdan güc alıb hücuma qalxıb, sərt qaya oldular, bir dağ oldular. 18, 19, 20 yaşda, arzusu ürəkdə, niyyəti başda. Başları üstündə uca Allahı, ayaqlar dəmirdi, ürəklər polad. Dikəlib səngərdən açıb silahı, yüyürüb qaçanda düşmən üstünə, gözlərə heç bir şey görünmür daha. Dünən komputerdə avtomat atıb, bugün mərmi uçur başının üstə. Səngərdən hücuma qalxan saniyə, 50 yaşda gəlir yaşının üstə. O başqa oyundur, bu başqa oyun. Orada nə geyimsən, burada gəl soyun. Yox, 50 yaş azdır, 100 yaş, 500 yaş. Bircə saniyədə qocalır adam. Səngərdən qalxanda öz boynundan da 500 dəfə artıq ucalır adam. Ucalır, yüksəlir buludlara can. Ona güllə çatmır, mərmi yetişmir. Səngərdən hücuma qalxan saniyə, uşaqlar dəyişir, vətən dəyişmir. Balaca kişilər, cavan kişilər, dar gündə vətənə həyan kişilər. Yol gedir zəfərlə dolu sabaha, güllələr altında, mərmi səsində. Səngərdən dikəlib qalxan saniyə, əlləri bir dəmir məngənə oldu, düşman boğazından yapışsın deyə. Səngərdən dikəlib qalxan saniyə, ölümün gözünə baxan saniyə, balaca kişilər yoxa çıxdılar. Yeri parçalayıb əzəməti ilə, torpaqdan elə bir divlər qalxdılar. Dünən sevgilərlə dolmuşdu gözü, qəzəbli gözündən bugün qan sızır. Dünən qızlar üçün SMS yazan, ucalır yüksəlir buludlara can. Ona güllə çatmır, mərmi yetişmir. Səngərdən hücuma qalxan saniyə, uşaqlar dəyişir, vətən dəyişmir. Balaca kişilər, cavan kişilər, dan gürdə vətənə həyat kişilər. Anar Əliyev adına 2 Salih Xan Orta Məktəbin 8-ci sinif şagirdi Kərimli İsmail. Xalqımın yarası közüsən, Azərbaycanımın gözüsən, Qarabağımın özüsən, artıq azadsan sən evlədəsən. Aslı torpağına şəhid qanları, artıq alınıbdır intiqamları, qalansın Şuşada Novruzlu, artıq azadsan sən evlədəsən Şuşa. Gözləməkdən gözlərimiz közərdi, artıq sənsin bu dərdə kim gözərdi, sənin qəlbində yerin əzərdi, artıq azadsan sən evlədəsən Şuşa. Qovduq erməniləri iti qovan kimi, gedirik biz yalnız ilhamla irəli. Gəldi vətənimizə hər xəbəri, artıq azadsan sən ey gözəl Şuşa. İndi isə söz verilir Anad Əliyev adına məktəbin 11-ci sinif şagirdi Aysun Bəylərovaya. Buyurun. Tut bu səbrin yaxasından, vur o daşa, vur bu daşa. Bir sətir, rüşvət isə ruhundan donan savaşa. Qəlbindən bir dağ boylanır, qeyrət gəlsin qoyu dağda. Qanını sür gözlərinə, güllər atsın Qarabağda. Hünər çıxır köynəşdən, qala qisas ocağını. Arzusu üşüyənlərə aç ümidin qucağını. Güllə səsi gülə-gülə. Gülə-gülə bu sinədə qapı atsın, düşmən görsün cürrətini, ölümünü qapıb qatsın. Şükür zəfər qoxuludur, şəhidlərin təbəssümü, qalıbdır gözü yollarda, könlümün şanısı. İndi isə söz verilir Anad Əliyev adına məktəbin 6-cı sinif şagirdi Əmrah Oğuz Müslümə. Cırası var, səfərdən bulunmuş göy tutan var, qurbaşlı bayrağın balası bayrağın. Üçəki bayrağın çövdəsində mən qaracı torpağın vətən görmüşəm.
Zafer günlerini doğruladım da bayrak şanını saymıyormuşum. Bayrak annemdir, bayrak kimdir. Bayrak özü bulan sahibi. Her daha sabrının ayakızı var. Bu zafer bayrağının orada düşersin. Kesli yerden dağlayamaz zaman huzuruna salana gelsin. Tarihten kadındır, zamandan koca benim bayrağıma sancağı kral. Tarih boyunca bayrağıma nasıl çıktı? Mavetler başında tez alın kral. Daim ucalasan savaş gününde, eski silahıyla sen tengiyorum. Yalnız zafer kazanmış şey gününde, seni alkışlığı verendim. Əziz tədbir iştirakçıları, hər birinizə dərin təşəkkürümü bildirirəm tədbirimizdə iştirak